Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Televiziyada yayımlanan ictimai sosial verilişlerden birinin canlı efirinde gergin dolu anlar yaşanıb. Söz gedən verilişdə qonaq olan müğənni Nura Suryaparıcı Ulvira Qarayevaya əsəbləşdiyi üçün studiyanı tərk edib. Nuranı bu addımı atmağa vadar edən səbəb isə dəvət olunan qonaqlara danışmağa macal verməməsi olub. Bilsəydim ki, burada 8 nəfər adam olacaq və ağız deyəni qulaq eşitməyəcək, heç kim öz fikrini deməyəcək. Eyni hamının bildiyi mövzu ətrafında söhbət olacaq, bu verilişə gəlməzdim. İmkan vermirsiniz ki, insanlar danışsın. Müğənninin bu sözlərindən sonra isə aparıcı Ulvira Qarayeva imkan verə bilərik ki, mahnı oxuyasan ifadəsini dilə gətirib. Nura isə, yox, oxumaq istəmirəm. Getmək istəyirəm.